بسم الله الرحمن الرحيم بسم الله الرحمن الرحيم وبه نستعين رب يسر ولا تؤسر سهل علينا يا رب العالمين رب اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفقه قولي اللهم اني اسالك فيه ما يرضيك Va a'udhu bika mimma yuzik wa as'aluka tawfiqafihi li an uti'aka wala a'sika ya jalal as-sa'ilin amin ya rabb alamin Allah'ın salamı olsun siz aziz dəyərli möhtəram bizi izləyən tamaşaçılara Allahımıza sonsuz həmdlər sənalar olsun ki Bu rəhmat, bərəkət, məğfurətlə dolu olan mübarək Ramazan ayının yeni bir günündə, yəni 24-cü günündə boynumuza minnət qoyaraq, ömürdən möhlət verərək yenidən bir daha sizinlə bir arada ilahi çalamları bölüşməyə və xüsusilə də günün duasının izahını bizə lütf etmiş. Bunun üçün doğrudan biz Rəbbimizə nə qədər şürlər, həmdlər, sənalar, çox sağ ol, təşəkkür desək, yenə də azdır. Bəli. Bu gün ömrümüzün bir günü də gedir. Ömür təqribən neçə bənzətmə ediblər, onlardan biri də bir kitaba bənzədiriblər. Hər kitabın səhifəsini, vərəqin çevirərkən kitabın sonuna yaxınlaşır. Və sanki bizim ömrümüz bu həyatda bir kitabdır. Çünki hər kəsin öz yaşadığıları, bu həyatda başa gələn hadisələr əslində ilə bir kitab şəklində, bir əsər olaraq obrazlaşır, qalır. Çünki biz tarixi hadisələri tarixdə nümunələr, misallar gətiririk, tarixi şəxsiyyətləri misal-nümunə, örnək gətiririk, amma unutmayaq ki, hər birimiz elə bu günü canlı tarixlərik. Yəni biz özümüzdən öncəkilərdən örnək-nümunə gətiririksə, biz özümüzdən sonrakılar üçün yaxşı və ya pis mənada yaxşı və pis örnək kimi özümüzü obrazlaşdırırıq və hərəkət ifadə əməllərimizlə onların yaddaşlarında saxlayırıq. Və necə vərəq çevrildikdə kitabdan azalır, sonunda bitir, hər gün getdikdə, hər gün keçərkən, gedərkən də bizim ömrümüzdən gedir və bizim ömrümüzdən keçir. Bu gün də artıq gəlib biz mübarək Ramazan ayının 24-cü gününə çatmışıq və günün qısaca duasının tərcüməsi və müxtəsər izahı haqqında sizinlə danışacağıq. Allahumme inni es'aluka fihi ma yurdik. Ey mənim Allahım, bu gün səndən səni razı salan əməlləri istəyirəm. Va a'uzu bika mimma yu'zik. Ey mənim Allahım, Bu gün səni qəzəbə gətirən əməllərdən sənə pənah aparıram, sənə sığınıram. Wa as'aluka at-tawfiqi fihi li an uti'aka wa la a'siyaka ya jawada sa'ilin. Ey mənim Allahım, belə bir gündə məni sənə itaat etməyə və günah etməməyə müvəffəq et. Ey həcəti olanlara səxavət və çərə midən Allahum amin ya rabbel alamin. Əziz tamaşaçılarımız, əgər diqqət etsəniz, baxsanız, öncə günün, öncəki günlərin duasında olduğu kimi, məsələ 24-cü günün duasında da biz bir duanın içərisində Allahımızdan əsl həqiqətdə 3 dua istəyirik. İlk öncə ilk öncə belə bir dua istəyirik. Allahumma inni es'aluka fihi ma yuriduk. İlahi, bu gün səndən səni razı salan əməlləri və sənin qəzəbinə səbəb olacaq, səni qəzəbə gətirən əməllərdən uzaq olmağı, sənə pənah aparıram səvranam deyə və üçüncüsü belə bir gündə məni sənə itaat etməyə və günah etməməyə Nə vaqe idi. Əgər xatırlayırsınızsa, biz mübarək Ramazan ayının günlərinin duasında, xüsusilə ikinci günün duasında, Allahım, məni razı qaldığın bəndələrdən, qullarından hesab etdirdikdə, Allah kimlərdən razı qalır və kimlərdən narazı olduğu haqda biz məs Ramazan-ı mübarəkinin 2-ci gününün duasının şərhində izahında ona toxunmuşdu. Amma bu mövzu Allahın rızayətini, razılığını əldə etmək qısaca Allahın əmr etdiklərini yerinə yetirməklə, çəkin dediklərindən də, nəhy etdiklərindən də çəkinməklə qazanmaq olar, əldə etmək olar. Və Allah Taala əsl həqiqətdə Bizi fəil muxtar yaratmaqda seçəcəyimiz, görəcəyimiz, edəcəyimiz əməllərdə, işlərdə iqtiyar sahibi etməkdə məqsədi bizim öz əqilimizlə o qərarı verib, o əməli etməyi bizə tövsiyə etmiş. Çünki Allah əgər istəsəydi, bütün dünyada yaranmışlar, bütün insanlar, bütün adam övladı, bəşər hamsə Allah'a ibadət edərdi. Yer üzündə bir ibadət etməyən kimsə qalmazdı. Amma edib etməmək nəticədə hər kəsin özünə qayıdır. Qurani-Kərimdən fərqli olaraq müqəddəs hədislər toplusu, Allahın çalamlar var, Tur sinada Hz. Musa ilə danışdığı çalamlar və günümüzə gəlib çıxan sözlər var. Mərhum Hürru Amile Ahadis-i Qudsiyyədə qeyd etmiş, buyurur ki: "Vələv ictama'atul insan wal cinnu wal malaikatu ala ibadati la yazidanna fi mulki misqal zarra." Yəni bütün insanlar, cinlər, mələklər hər biri cəm ola mənə ibadət etməyə, halbuki o cinin, mələyin sayı və ya Hz. Adəmdən bu günə qədər yaradılışın sayı Allah və onun özünə, Allah'a məxsus olan elmə, biliciyə aiddir. Biz bəşər ondan acizik, onu hesablamaqdan, o ədədi deməkdən acizik. Buyurur, əgər bütün insanlar, bütün cinlər, bütün mələklər hər biri mənə ibadat etsələr, mənə aid olan mülkdə zərrəcə nəsə artmaz. Əgər bütün insanlar, cillər, mələklər mənə ibadət etməsələr də zərrə-qədər mülkümdən nəsə azalmaz. Yem yəni, etməklə nəsə artmırsa, etməməklə nəsə azalmırsa, nəticədə edib etməmək bizim özümüzə qayıdır. Ona görə biz burada Allahdan istəyirik günün duasında ki, "Allahım, inni esəlukə fihi ma yurdik. Ey mənim Allahım, Bu gün səndən səni razı salan əməlləri istəyirəm. Odur ki, Allah bizdən nə istəyibsə, onu yerinə yetirməklə Allahın bizdən razı qaldığı qullardan olarım. Ve a'udzu bika mimma yu'zik ey mənim Allahım. Belə bir gündə sənin qəzəbinə səbəb olacaq işlərdən məni uzaq el və ya Səni qəzəbə gətirən əməllərdən sənə pənah aparıram. Bildiyimiz kimi Allah Erhamur Rəhimin olduğu kimi və eyni zamanda da Allahın qəhhar sifəti var, qəzəbi var və Quran-Kərimdən buna nümunələr, misallar gətirmək, nümunələr qeyd etmək olar. Maida surəsinin 98-ci ayəsinə diqqət etsək, İnəllaha şədidul iqab. Allah çox sərt və möhkəm əzab verəndir. Əgər Erhamur Rahim indirsə və eyni zamanda kafirlərə, müşriklərə qarşı Allah qəhhardır və necə ki, Tövbə surəsi Quran-ı Kərimdə yeganə surədir ki, 114 surə içərisində bismillahsız başlamış, çünki orada Allahın müşriklərə və kafirlərə necə əzab verəcəyindən bəs edir söz açıp deyə. Və ikinci hissəsində Allahdan istəyirik və əuzu bikə mimə uziq. Allahım, sənin qəzəbinə səbəb olacaq işlərdən sənə pənah aparıram. Məni bu gün sənin qəzəbinə səbəb olacaq işləri görməməkdə yardımçı ol, mənim köməkım ol deyə Allahdan istəyirik. Baxın, qəzəbanında əgər sən hirsinə qəzəbinə, nəfsinə hakim olub keçmiş olsan, Allahda qiyamət günü sənin xəta nöqsanunla keçər. Təmkinli olmağı, səbrli, dözümlü, əzimli olmağı bacarmalıyıq. Çünki bir çox mükafatları insan elə qəzəb halında əlindən verər. Allah rəhmət eləsin, Ayətullah Şeyx Əbbasə Qummənini Bir neçə əsəri var. Bu danışacağım hadisəsə Mənazilül Axirat, Axirət alamına səyahət əsərində qeyd edilir. Maliki əşter bildiyimiz kimi İmam Əli əleyhissəlamın o cəsur, igid, qəhrəman sərkərdəsi olub və indiki dillə desək ordu komandanı olub. Bir dəfə Şəhər bazarının qarşısından keçərkən orada olan insanlardan malikəşləri tanımadığından əlində bir cilddən palçıqdan bir hissə olur və əlində onu yumurlayaraq malikəşlər keçdikdə arxadan bunu atıb və çevrədə yaxında olanlarsa ona gülürlər və Malikəşlər öz qəzəbini, öz təmkinini idarə edərək, kontrol edərək və oradan kənarlaşır. Orda olanlarsa bu işi görənə deyillər: "Sən bildinmi, o çömdü. Tanıdın o çömdü." dedi xeyr, dedilər ki, o İmam əleyhissalamın -əl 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 sərkərdəsi Malikəşlər idi. Malikəşlər də artıq görməyən insanların dilində belə qəhrəman obrazını formalaşdırmışdı və sözün elə həqiqi mənasında da qəhrəman idi. Baxın, insanın öz qəzəbinə hakim olması, səbri özündə aşlamasına ki, o anda o səbrlə, təmkinlə kənarlaşır. Bu onun ardınca gəlir və o yerə gedər ki, artıq Cüfə məscidinə daxil olmuşdur vora da ibadat edir və çıxanda üzrxaqlıv eləmək istədikdə məni bağışla, səni tanımamışam, bilməmişəm, üzrxaqlıv edirəm deyə malikəşlər rəhmətullahə əleyh deyir mən məscidə gəldim, 2 rəkat namaz qıldım və Allahımla səni bağışlamasını dilədim və sənin o əməllə görə səni əfətsin deyə söylədim. Baxın əziz tamaşaçılarımız, bir insanın şücaətli olduğu bir halda, amma səbirli, təmkinli olmağa çalışırsa, bu onun məqamca uca və zirvələrdə yüksəkliklərdə durduğunun dayandığının təzahurudur, təsdiqidir və sübutudur. 3-cü hissəsində Allahdan istəyirik və əsələkə təvfiqə fihi li an uti'ak və la a'siak ya cavat sa'ilin. Ey mənim Allahım, ey ehtiyacları olanlara səxavət və kəram edən Allah. Bu gün sənə itaat etməyə və günah etməməyə mənə yardımçı ol, mənə kömək ol deyə Allahdan istəyirik. Əzizlərim, biz Nəzə vurç halda günah edə bilərik. Bizim gözümüzün günahı ola bilər, qulağımızın günahı ola bilər, ağzımızın günahı ola bilər, əlimizin günahı ola bilər. Gözün günahı naməhrəmə baxmaqla, qulağın günahı xeybətə qulaq asmaqla, biri danışır, sən ona dəstək olursan, deməkdən ki, danışma amma bəzən təşviq edirsən. Məsələn, mən heç ondan gözləməzdim, o belə edər deməy ilə sanki qarşı tərəfə şərait yaradırsan. Hədislərdə var: "Əs-səkitu kə-qail". Əgər bir nəfər qeybəti danışırsa, biri sus, sakit qalırsa, saçız qalan da ilə danışan təki danışan kimi günahəhlidir. Ona görə biz günün Duasının 3-cü hissəsində Allahdan istəyir ki, Es'aluket tawfiqi fi hilli an uqiya'uka və la a'siyuk. Ey mənim Allahım, bu gün sənə itaat etməyə və sənə günah etməməyə mənə köməkçil ol. Allahdan diləyirəm, Allah günümüzü günahsız keçirən qullarından, bəndələrindən qərar versin. Amin, Ya Rabbi, Adam.